Herkese salam, YouTube kanalıma ve növbəti vloguma xoş gəlmisiniz qızlar. Bugün başlıqdan da gördüğünüz kimi ad günü vlogu ilə gəlmişəm. Qısa bir vlog olacaq. Aprelin 4-ü bacım oğlu Ucalın 4 yaşı tamam olurdu. Həftənin şənbə gününə təsadüf edirdi. Bacım da şənbə günləri işləyir. Ona görə belə qərarlaşdırdıq ki, 4-ü yox, 5 eləyək ad gününü. Mən də 5-i səhər tezdən uşaqları da götürdüm, gəldim. Artıq buradayam. Mənim ən əsas işim nədir? Ucalın ad günü dekorunu hazırlamaq. Həm bacım, həm mən müəyyən şarlar almışdıq. Temamız dinozavr temasıdır. Ucal çünki dinozavrları çox-çox sevir. Belə evdə dekor ola biləcək nə var? Hamısını yığdım başıma. Bir-bir seçdim. Dedim nədən istifadə edə bilərəm, nədən istifadə edə bilmərəm. Belə bacımın süni yaşıllıq dekorları çoxdur. Ucalın özünün belə dinozavr oyuncaqları çox idi. Daha sonra belə dinozavr şəkilləri var idi. Əsas məqsəd bu dolab olan hissəni bəzəmək olacaq. Bir də ki, tort kəsilərkən arxa fon yaxşı görsənsin deyə bacım pərdəni bəzəyəcək. Bir də qızlar, son dönəmlər mən dekorlarda işığı çox sevirəm. Mənim özümdə belə bir işıq yoxdur, amma bacım yeni ildə bunları almışdı. Artıq 2-3 ildir istifadə eləyir. Pərdə üçün lazım olan, yəni dekor kimi istifadə olunan işıqlardandır. Dedim gəl onu da çıxardaq, dekorumuzda istifadə eləyək. Çünki dolabın üstü, yəni dolab ümumiyyətlə gördüyünüz kimi çox böyükdür, uzundur. Əslində dekor ləvazimatlarımız da az idi. Dedim nəsə bir dolu görsənsin də gözümüzə. İşıqlarda həqiqətən yaxşı bir effekt verdi. Sonda görəcəksiniz. Dediyim kimi bacımın biraz belə süni yaşıllıq belə deyim də dekorları çoxdur. Onlar mənim köməyimə çatdı. Yəni evdə nə var nə yox hər bir şeyə bəzək-düzək gözü ilə baxdım. Sonunda ortaya bir şeylər çıxartmağa çalışdım. Düşünürəm ki, pis də alınmadı, yaxşı alındı. Təbii ki, yaxşı dekorun alınması üçün qızlar arka lazımdır, stent lazımdır, müəyyən başqa ləvazimatlar var ki, onlar lazımdır. Amma təbii ki, nə məndə, nə bacımda belə bir şeylər yoxdur. Əlimizdən gələni etməyə çalışırıq. Ümumiyyətlə, mən 2016-cı ildən, yəni Uğurun 1 yaşından etibarən həm öz uşaqlarımın, həm də ki, bacım uşağının ad günlərində mütləq şəkildə dekor edirəm ki, ən azından şəkilləri yaxşı alınsın, gözəl alınsın. Yəqin ki, uzun müddət vloqlarımı izləyənlər də artıq bunu hiss eləyiblər. Bacımda 2 ədəd yaşıl rəng şam var idi. Düzdür, bu şamları daha sonra süfrədə istifadə eləyəcəyik, amma hələlik belə dekorumuza qoymaq istədim. Belə şamdanları var idi. Onları istifadə etdim. Belə bir şam var idi, onu da qoydum. Ümumiyyətlə, mənim bacım ev dekoru işləri ilə çox maraqlıdır. Hə, bu arada belə dinozavr şəkilləri var. Onların hamısını rəngləmələrdən kəsmişik. Onları da güzgüyə yapışdırdım ki, boş qalmasın. Şarları da doldurdum. Hamısını belə 200'lü skoç vasitəsilə dolabın üzərinə yapışdırdım. İşıqları da yandırdım. Düşünürəm ki, hələ tam tamamlanmayıb, amma artıq formalaşdıqca gözümə qəşəng görünürdü. Düşünürəm ki, yəni qəşəng bir dekor alındı. Hə, onu deyirdim qızlar. Yəni mənim bacım ev dekoru işlərinə çox maraqlıdır, çox sevir. Demək olar ki, böyük əksəriyyət dekor əşyalarını İstəyir süni güllər olsun, güldanlar olsun, şamlar, şamdanlar olsun. Bundan böyük əksəriyyətini Trendyoldan sifariş edir. Deməli, belə balaca dinozavr oyuncaqları da hamısını istifadə etdim. Dolabın üzərinə yığdım. Ortada boşluq olan hissə tort üçün saxlamışam o hissəni. Bu arada Ucal yatmışdı. Günorta yuxusunu da bir xeyli yatdı. Bizə bunların hamısını düzəltməyə yaxşı fürsət verdi, belə deyim. O duran kimi reaksiyasını çəkməyə çalışdım. Çox sevindi. Bilmirəm niyə
Ucalda çox güclü dinozavrlara qarşı bir sevgi var. Bu da tortudur. Tortunu sifariş elətdirmişdi bacım. Çox qəşəng, çox dadlı tort hazırlamışdılar. Yəni temamıza tam olaraq istədiyimiz kimi uyğun bir tort idi. Mənim dekorum demək olar ki, tamamlanıb. Bu da ən son görüntüsüdür qızlar. Dekoru tamamladıqca artıq süfrəni də hazırladıq və qonaqlarımızı gözləyirik. Əslində qonaqlarımız da elə də yəni çox deyil. Amma yenə də dedik ki, hazırlıqlı olaq. Əsas odur ki, Ucalın yaxşı şəkillərini çəkə bilək, həm də ki, sevinsin. Şarların hamısını belə yapışdırmamışdım. Bəzilərini yapışdırmışdım, bəzilərini də yerdən qoymuşdum. Bu dinozavr formasında olan şarları sadəcə olaraq yerdən qoymuşdum. Bu da pərdə hissədir. Belə temamıza uyğun olaraq rənglərdə şarlar almışdı bacım. Onları yapışdırdı. Belə bir-iki dənə qalan dinozavrları da süfrəyə düzdük. Əslində boş qabağın içinə falan belə də qoymaq olardı, amma onda da dolabın üstü çox boş qalırdı. Ona görə hamısını ora yığdıq. Artıq süfrəmiz demək olar hazırdır. Staliçin salat, şuba salatı etmişdik. Aş, dolma və bilincik var idi, soyuq qalyanaltılardan. Yəni klassik Azərbaycan ad günü menyusu hazırlamışdıq və deyim ki, mənim ən sevdiyim də menyudur. Uşaqların da həm videosunu çəkdim, həm şəkillərini çəkdim. Bacım da qəşəng şəkillər çəkdi. Mən videoları yaxşı çəkirəm, yəni vloqlardan dolayı. Bacım da şəkilləri qəşəng çəkir. Ona dedim, sən şəkilləri çək, uşaqlarınkini. Mən də yəni video işini həll eləyim. Düzdür, belə TikTok formatında, Instagram formatında yaxşı videolar çəkə bilmirəm qızlar. Amma azdan çoxdan YouTube videolarına baxdıqca biraz elə bil yəni YouTube'a videoları daha yaxşı çəkirəm. İzləyirəm, nələrsə öyrənirəm və çəkməyə də çalışıram. Nəysə ki, qonaqlarımız da gəldi qızlar. Yedik, içdik, söhbət elədik. Daha sonra uşaqların ən çox sevimli hissəsi hansıdır? Təbii ki, şam üfləmək, tort kəsmək hissəsi. Gəldik, o hissəyə çatdıq. Bu da qardaşımın qızıdır, Esmeraldadır. Yaxşı oynadılar uşaqlar, yaxşı vaxt keçirdilər. Artıq tort süfrəsinə keçəndə süfrəni götürdük. Sadəcə olaraq belə ranırdan istifadə etdik. Yaxşı ki, bacım pərdəni də bəzəmişdi. Çox qəşəng alındı. Hava qaraldıqca bəzəklər daha da yaxşı özünü göstərdi. Daha sonra isə ikinci ən yaxşı hissə uşaqlar üçün hansıdır? Təbii ki, hədiyyələrin açılma hissəsidir. Mən özüm gələndə də hədiyyəmi almışdım. Yoldaşım axşam gəldi, o da öz hədiyyəsini alıb gətirmişdi. Qardaşım gil də hədiyyə almışdı. Bir də bacımın iş yoldaşları sağ olsunlar Ucala hədiyyələr alıb göndərmişdilər. Təbii ki, təkcə ad günü olan uşaq yox, bütün uşaqlar hədiyyə məsələsinə maraqlıdılar, həyecanla gözləyirdilər ki, görək kloklardan nələr çıxacaq. Ucal bu aralar nağara alətinə çox dadanıb. Mən də, yoldaşım da neçə müddət idi ki, nağara, baraban axtarırdıq. Axtarmadığımız vaxt hər yerdə qarşımıza çıxır. Amma bu səfər heç yerdən tapa bilmədik. Mən başqa bir hədiyyə aldım. Amma axşam yoldaşım gələndə ən azından bunu tapa bilmişdi. Bu biraz fərqli formadadır, amma yəni zərb alətidir. Bir də Esmeraldaya belə bir hədiyyə almışdı yoldaşım. Bu yerdə gəzən robot tostorandan almışdı, yəni uşaq üçün olanı. Ucal bir hədiyyələrini açır. Bu deyəsən ən çox sevdiyi hədiyyə oldu. Bunu bacımın iş yoldaşı hədiyyə eləyibdi. Çox gözəl bir kitab idi. Bu hədiyyə isə mənim hədiyyəmdir qızlar. Bu da çox maraqlı bir hədiyyədir. Batareya ilə işləyir. Yəni xalça formasındadır. Ayaq üstə dayanıb pianinonun dillərinə basanda
səslər çıxardır, nə bilim, çalğı alətlərinin səslərini çıxardır. Çox maraqlı bir şey idi. Düşündüm ki, Ucal bəyənəcək, bəyəndi də. Amma dediyim kimi ən çox bu kitabı bəyəndi. Kitab da ümumiyyətlə belə enerji ilə falan işləyir. Tam belə baxa bilmədim, incələyə bilmədim, amma maraqlı bir şey oxşuyurdu. Ucal qaldı qıraqda. Ucal oldu yalan, Mehrin oldu doğru. Artıq Ucalın hədiyyələrini Mehrin açır. Ucal kitaba çox belə meyil saldı. Bu hədiyyəni elə bil biraz unutmuş kimi oldu. Neysə ki, çox qəşəng bir gün keçirdik. Ucalı 4 yaşı münasibəti ilə bir daha təbrik eləyirəm. Xoşbəxt böyüsün, sağlam böyüsün. Ən əsası hər zaman bizim fəxrimiz olsun.